Danışığımı itirmişəm. Mədəni danışa, çəngəllə yeyə bilmirəm. Çox danışıram. İnsanlar məni belə qəbul etməlidir. Beləyəm. Big az axşam aza istinadən xəbər verir ki, bu sözləri xalq artisti Rafiq Hüseynov 5-5 verilişində deyib. Kitara ifaçısı özünü tənqid edib. Rəmiş daha sonra aparıcı Zaur Kamalın Ağdamda kitaranı elə ifa etdiniz ki, mənfur düşmənlərimiz eşitdi sözlərinə. Onlar da bizim balalarımızdır, bizdən törəmələrdir. Məni çox danışdırma cavabını verib.